ATV və Soy Production'ın birgə layihəsi. Baxdıqca baxılan kanalda ATV və Soy Production'ın təqdimatında axşamın oyunu başlayır. Azər axşam yenə ulduzları başına topladı. Qara qura şeylər sürtürlər adamın üstünə. Naftalan. Naftalan. Fontan. Fontan. Nə var orada? Döstüm bozbaş var burada. Dəvətimizi qəbul edən iştirakçılarımızla tanış olaq. Şov biznesin başına oyun açan Ülviyə Alovlu. Özündən oyun çıxaran Cavid Gül. Oyundan oyuna düşən Ramil Babayev. Oyundan xəbərsiz olan komandanın kapitanı Maden Bahəddin Hacıyev. Oyundan qorxmayan Nura Suri. Oynamaqdan oynaqları ağrıyan Sərxan Qədirov. Hamının oyununu çıxaran Elmir Nəsirov. Yalnız toyda oynayan komandanın kapitanı, qirayətçi Nuranə Əhmədova. Axşamınız xeyir olsun, dəyərli ATV sevərlər. Hər birinizi mən Azər Axşam, Soy şirkətinin və ATV-nin birgə layihəsi olan Axşamın oyununda salamlayıram. Bəli, deməli, bugün həftənin 6-cı günüdür. Həftə boyunca işləyirik, çalışırıq, ora qaçırıq, bura qaçırıq və sonda istirahət etmək üçün planlar cızırıq. Buna ehtiyac yoxdur. Elə hər həftənin sonu 6-cı gün saat axşam 7-də bizi izləyin. Həftə boyu yığılan o yorğunluq sizin bədəninizdən çıxacaq. Biz buna söz veririk və eyni zamanda bu istirahət sizdən pul tələb etməyən bir istirahətdir. Bəli. Biz bugün də gəldik ki, yarışaq və yarışda qalibi müəyyən edək, sonra o qalib öz-özlüyündə pul qazansın ki, dekabr ayında, yeni illə bağlı 31 dekabrda uşaq evində möhtəşəm bir yeni il şənliyi qurulmaq üçün biz burada sizinlə toplaşmışıq ki, həmin o məbləği yığaq. Bizim üçün fərqi yoxdur, o məbləği sizin komanda yığacaq ya yaxud sizin komanda. Əsas odur ki, siz qalib olmağa çalışasınız. Məndən solda çox dəyərli bir komanda, məndən sağda iki qat dəyərli bir komanda var. Onlar bayaqdan alovlu, ateşli bir şəkildə gözləyirlər. Gəlin onları bir alqışlayaq komandalarım. Yarışa hazırıq mı? Hazırıq mı? Hə, vur görə yarışa hazırıq, möhkəm olaq. Yarışa hazırıq, hazırıq, hazırıq. DJ Amalov. Alqışlar xahiş edirik. Və komandanın adı nə olacaq? Nur. Nur. Nur komandası. Və komandanın adı nə olsun? Alov. Alov komandası. Komandalar arasında birinci tur başlasın. Öncəki nəsil artıq bu köşkü çox gözəl xatırlar, çünki onların bütün görüşlərindən qabaq, zənglər bax bu köşklərdən olurdu. Amma indi isə mobil telefon var, çox asan bir şəkildə görüş təyin edilmək olur. Bax belə, indi isə birinci yarışmamızda Alo Hardasan, bu ünvanı söyləməlidir. Siz mən deyən kimi ki, vaxt getdi, 90 saniyə vaxtınız var, telefonun dəstəyini sol əllə götürürsünüz və deyirsiniz ki, Alo Hardasan, qarşı tərəfdəki iştirakçılara mən harda olduqları ünvanı bu kağızda göstərəcəyəm bir-bir və siz həmin ünvanın adını çəkmədən onu başqa sözlərlə anladacaqsınız. Aydındır mı? Beləliklə, sizin komandaya ayrılan, telefonu hazır elə. Telefonu da bir güzel öpüleceksiniz. Sizin komandaya ayrılan 90 saniye vaxt getti. Alo, haradasan?
Soruç kıvametem. Hindistan. Hindistan doğrudur. Getdi və indi növbədə. Alo, haradasınız? Götür, götür, götür. Kənddir. Pas. Pas. Alo. Telefon ver. Alo, haradasınız? Metro. Nizami, Gəncəli. Hacıslanov. Axırı. Pas, pas. Pas, getdi. Olmadı. Tezdən yenə gələcək ora. Alo, haradasınız? Orada xanımlar təhsil alır. Qızlar universitetində. Doğrudur, tamamilə doğrudur. İndi isə Allah haradasın. Bu lap gəşəndir. Telefon, telefon. Deməli, orada istirahət eləyirlər. Özdə belə qara-qura şeylər sürtürlər adamın üstünə. Salon, kosmetolog. Yox, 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 şəhərdir, şəhərdir. Orada yerdən nəsə çıxarlar. Naftala, tamamilə doğrudur, davam edirik. Haradasın? Eyfel, Eyfel. Paris. Bakı, Bakı. Bakı, Eyfel. Bakı, Eyfel. Qız qalası. Yox, Bakı, Eyfel. Qız qalası. Bulvar. Bakı, Eyfel. Bakı, Eyfel. Eyfel, Eyfel, Eyfel. Eyfel? Hə, Bakı. Pas. Pas, pas. Fikirləşərsiniz. Sonra? Alo, haradasın? Müğənni var belə. Hə, belə. Necə? Həbibi. Natavan Həbibi. Hə, sonra? Büst, büst. Büst? Hə. Natavan büstü. Natavan büstü, Natavan. Natavan, hamiyyət yadından çıxdı. Harqovu. Tez, tez, tez. Çox təsir vaxt tamamdır. Əla gəlmişdi. Təşəkkürlər, təşəkkürlər. Beləliklə, natavan büstü deyildi, natavan heykəli demək kifayət idi. Bəli, o büst dedi, ardını natavan nə? Elə bir familiyə. Yox, dedi, axı, Həbibi döyə. Beləliklə, sizin komanda bu telefon yarışmasında öz hesabına 10 xal yaza bilərdi, amma 3 xal yazdı. Eybi yox, eybi yox. Eybi yox, mən təkrar eləmirəm. Deyirəm ki, 10 ola bilərdi, 3 oldu. İndi isə, deməli belə, Nur komandasının 3 xalı var bu yarışmada. İndi ikinci bu yarışmada, təbii ki, Alov komandasıdır. Görək, neynirlər. İndi isə yarışmada Alov komandasıdır. Alov komandası görək, neynirsiniz? 3 xalı qazanıblar, siz çalışın ki, bunun sayı çox olsun. Hazırsan mı? Bəli. Deməli, dəstəyə götürən kimi üzü bu tərəfə alo deyirsən, onları görməmək şərti ilə. Elə isə sizin komanda üçün ayrılan 90 saniyə vaxt getdi. Alo, haradasınız? Alo, haradasınız? Orada yaxşı boranı bitir. Limon, şəhərdir. Lənkəran. Lənkəran, tamamilə doğrudur. Telefon. Alo, haradasınız? Deməli, Heydar Əliyev prospekti ilə düz gedirəm Koroğlu metrosuna tərəf. Orada belə futbol oynanan bir dənə yer. Olimpiya stadionu? Yox, ondan biraz qabağdakı. Şey, gimnastika? Yox, biraz da qabağa gəl. Orada tanımam da. Pas, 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 pas. Alo. Alo, haradasınız? Bazardır. Yox, söz işlətmək olmaz, keç deyib pas. Basmayın bazarı. Alo, haradasınız? Balaca versiyası. Saya-saya gəl. Kənd. Yox, bir qəsəbə. Rayon, bir də var balacası. Bakıda, Bakıda. Şəhər. Bakıda balaca rayon. Balaca. Pas, pas. Pas, nə oldu elə ancaq pas? Allahdasız. Deməli, Penedən biraz yuxarıdan. Uruqvay, Paraqvay. Nə? Kolumbiya. Kolumbiya, doğrudur. Allahdasız. Ona məktublar gəlir. Hara gəlir? Nə məktublar? Face, Instagram? Yox, yox, yox. Gedirsən, alırsan. Alma yerinə, məktub götürsən oradan. Pas. Pas, nə oldu? Allah, haradasız? Hə, hə, deməli, bağdır, bağdır. Bağdır, amma ki, qocamanlardır. Hərbiçilərlə bağlı bağdır. Bağ sözünü işlətmə. Bağı işlətmək olmaz. Getdi. Allah, haradasız? Ver telefonu, ver telefonu, tez. Allah, haradasız? Bakı ilə Sumqayıtın arası. Bakı, Sumqayıtın arası. Hə. Başa düşməndir. Bakı ilə Sumqayıtın arasında nə var? Pas, pas. Bir də qəsəbəydi şəhər olur da. Başı Sumqayıtın arasında. Bakı masazır, masazırla üzvəyir. Sumqayıta çatmamış.
Xırdalan. Xırdalan, doğrudur. Bax, tamamdır. Çox təhsil. Bəli, beləliklə. Beləliklə siz də 10 xal qazana bilərdiniz. Amma 3 xal qazandınız. İndi isə çox maraqlı bir yarışmamız olacaq. Bu yarışma ilk dəfədir bu oyunda sərgilənəcək sizin üçün. Yarışma belədir. Diqqətlə qulaq asırıq. Deməli, bildiyimiz, eşitdiyimiz mahnılar biraz sürət vermə olacaq orada. Mahnıya sürət verəcək. Yəni, öz tempində deyil, biraz sürətli səslənəcək mahnı. Və komanda bir yerdə oynuyorsunuz. Doğru tapan komanda həmən düyməni basmalıdır. Və basandan sonra 5 saniyə ərzində cavabı söyləməlidir. Cavab doğru olsa 2 xaldır. Yox, söyləyə bilmədi. Cavab doğru deyilsə, digər komandaya yenə 5 saniyə vaxt verib doğru cavab verə bilərsiniz. Biz başladıq. Nə olur? Nədir? Nə xəbər? Hələ mahnı səslən. İlk mahnı səslənsin. Bir dəqiqə, səs sal, otur, otur. Birinci düyməni Alov komandası. Mani, mani, mani. Hansı mahnıydı? ABBA qrupu Mani. ABBA qrupu Mani, mani. Düzdür, bravo. İkinci mahnı. Ayağa... Stop, stop. Bir dəqiqə, xaric edirəm. Düyməni birinci Nur komandası bastı. Sakit. Pozavi minya s toboy. Saboy. Saboy, saboy. Pozavi minya s toboy. Diqqətli olun, həmən qalxmırıq. Mahnı səslənin sonra qalxırıq. Üçüncü mahnı. Stop. Rəqs mahnısıdır. 5 saniyə, 1. 2, 3, 4, 5, bir dəqiqə, cavab. Süleymani. Süleymani. Deyil, deyil. Buyur, Nura. Brilliant Dadaşıvanın Tamamilə doğru hesab neçə oldu? 2. Növbəti mahnı. Ölümdür, babu mahnı. Dayan, buyur. İbrahim tatlı bəbəyim. İbrahim tatlı səs, bəbəyim. Düz deyil. Birinci səsləndirin də. Səsləndirmir, yox. Birinci səsləndirin, yarımçıq qoyublar. Yox, yox, buyurun. Yarımçıq qoyublar mı? Yox, yox, buyurun, cavab var mı? Bunda helə olsa... Yoxdur, yox, yox. Cavab yoxdur, cavab nə idi? Ona görə də Bura xal deyir kimsə asımandıram, asımand deyir ki O qızın gözlərim Bəli, o tərcümədə Titanik mağnısıdır, bəli Ona görə də Ona görə də dinləyək sonra Növbəti mağnı Birinci Ulya bastı düyməni və cavab mənə onu çağırın gəlsin. Nə bəladır düşmüş yallah, biz ökəri kədər bizə şah. Fantan! Fantan! Nə var orada? Dostum bozbaş var burada. Beləliklə, diqqətli oluruq, növbəti mahnı səslənir, dinləyək.
Düşün məni. Ya bildim. Ha onu biləsən. Düşün məni. Düşün məni. Gecə sən kədərlə düşün məni. Söhbəti mahnı. Ənşirin xatirədir. Hə, o gözəl xatirədir. Ənşirindən şey Nuri oxuyur. O gözəl nəmi? Nuri səhrləndirici. Yəsən oxuyur. Nuri səhrləndirici oxuyur. Bəlkə də oxumur indi artıq. Mahnı hansıdır? Ənşirin xatirədir. Ənşirin. Ha, Alim Qasım. Yox, yox. Alim Qasım xatirədir. Xatirədir. Ənşirin xatirədir. Ənşirin xatirədir. Oxuyan kimdir? Nuri səhrləndiricidir. Yaxşı, görək bu cavab doğrumu? Yox, çox təəssüf, cavab doğru deyil. Ənşirin xatirədir. Onu biz də tapmışıq, o bizim axtardı. Kim oxuyur? Kişidir, arvad. Xatirə İslam, xatirə İslam. Yo, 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 yo. Çox təəssüf. Elim Yəqubo. Buyurun. Mahmud. Çox qəliz. Bir dəqiqə, bir dəqiqə. Birinci düyməni Nur komandası basır. Bəli, mənə çıxıyoruz. Bizi əsas eləmir. Mahnı. Mahnı. Təkrarını bax. Mahnı nə deyim? Mahnı verək. Mən də bir qədər şıram, səni əhbət sevəm. Həsrətli xatirələr, səni əhbət sevəmir. Şəkillərdən baxışın. Təşəkkürlər və indiysə, indiysə növbəti mahnı. Ya, bildim, bildim. Nur komandası. Bu nə bəladır, düşmüş yallah. Biz göçərik kədər bizə şah. Könül xan, Kərimi bax. Bir də qaçma qarat. Bu bəladır, düşmüş yallah. Biz göçərik kədər bizə şah. Sonuncu mahnı. Mən sizə Ulyanın düymə basmağını göstərəcəm bir anlıq. Baxın, çox özündən razı, özə o yeyib içən adam söykənməyə yer axtarar. Bax, belə bir şeydir. Zahırcı mı dedilər ki, mən buna dedim? Yəmənlikdir, hə? Söhbətdir. Mahnı desin. Altı. Nur komandası bu Belə çıxın ki, gecikməklə deyilmişik. Gecikməklə deyilmişik. Vaxtında gəlməkləymiş. Biz indi hələ uduzmamışıq. Bəli, indi isə üçüncü turdur. Görək, alov neyir. Deyilə, biz davam edirik, dəyəri dostlarımız. Xatlatmaq istəyirəm ki, bu yarışmada toplanan məbləğ dekabr ayının 31-də Dünya Azərbaycanlıların Həmrəyli Günü və Yeni İl bayramını keçirmək üçün uşaq evinə xərclənəcək. Və güməlirəm ki, bax, burada olan iştirakçıların hər biri də o toplantıda, o bayramda iştirak etməyə hazırdırlar. Və indi isə davam edirik. Növbəti yarışmamız, hər kəs bilir ki, o çox maraqlı bir yarışmadır. Onun adı Paris Patladıdır. Bəli. Və bu Paris Patladıya mən çıldaq deyirəm. Niyə? Çünki adam çıldaq ola bilər. Əgər çıldaqdan doğru düzgün çıxa bilsək, pul toplamağı da bacaracaq. Yeri gəlmişkən, bura qədər artıq 500 manat toplanıb. Yaxşı gedirik. Getdik. Beləliklə, dəyərli dostlar, DJ Amalova alqışlarla təşəkkürlərimizi bildirir. Çox sağ olsun DJ Amalov.
Əlimiz atırıq, kağızı çıxardırıq, oxuyuruq sözü. O sözü sinonim sözlərlə, başqa sözlərlə tapmağa kömək edirik. Söz tapılmayana qədər bu qab qabağında itələnə bilməz. Anladım. Sözü tapdılar, düzdük qabı itələdik qarşı oyunçuya. Hər doğru yəni olan addım iki xaldır. Yəni əgər qab sizin yanınıza patladısa, iki xalı itirdiniz, iki xalı bu komanda qazanır. Burada patladısa, iki xalı siz qazanırsınız, bu komanda itirir. Aydındır mı? Mövzu bizim kitabdır. Buradakı sözlər indi kitabla bağlıdır. Aydındır mı? Hazırıq mı? Eləsə indi hər komandadan istənilən cütlük gələ bilər. Kim gəlir? Xanımlar gəlir. Beləliklə, yarışma başlasın. Bizimkidir, Çingiz Abdullah. Ötürdük, ötürdük qabı. Kağız at yerə, kağız at yerə. Rahat oyna. Tez, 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 tez. Nura, tez, Nura, bax gedir. Deməli, hekayə yox, şey... Roman, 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 roman. Bənzər. Povest, əsər, poema. Evet. Ötürdük. Ötür, ötür, ötür. Poema, evet, nə idi? Əla, əla, əla. Tez, tez, İlgə, tez. Necə kağız, dolu doğru, kağızla dolu doğru. Patla da, patla, patla. Vaxt gedir, patlayacaq. Oxumaq, başqa nə deyilər oxumağa? Oxumağa başqa nə deyilər? Hə, hə, kitab oxumağa nə deyilər? Şşş! Oxumaq da, nə deyilər oxumağa, nə bunlar? Pastı, nə başqa sözə keç, pas! Patladı, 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 patladı. Tez, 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 vaxt gedir, Bülbüyə vaxt gedir. Yazar. Kim düzəldir? Redaktor. Ötür, ötür qabı! Tez, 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 Nura, tez! Tez, tez, götürün, qorba, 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 qorba! Nura, elə bir bit təmizdir, tez ol! Tez, tez, tez! Ha? Kitabı harda şey edirlər? Yaşıqda! Sadə konkret, harda şey edirlər, bəli. Hə, par! Par! Par, par, par! Par, par, par! Hekayə. Başqa, başqa, mən başqa, sən nə yazdın? Mən çəkdim. Hələ heç bir şey itirilməyib. Yarışmamız davam edir. İndi kim gəlir yarışmaya? Duelə çağıram, can gülü. Bəli, gəl Sərxan bura. Mövzu konsertdir. Konsert. Bəli. Konsert. Konsert, mövzu konsert. Michael Jackson. Beləliklə, oyun başladı. Hə, tez, tez, sən qədəzələ. Aha, bərək var burada. Aya, düyü təmizləyirsən, nə olur? Tamam, tez elə, tamam, tamam, tamam. Hər şey tapacaq, bitdə qədər yan salar. Hə. Nura Suri. Müğənni! Ötür, ötür! Ötür qabı tez, əla! Cavid, Cavid, Cavid! Partladı! Dağıtma, dağıtma! Bu nədir? Dağıtma, içinə qaytarlar! Ay, neyə qaldı bir zaman? Tez ol, tez ol, tez ol! Partladı! Konserti kim? Nə? Təşkilatı. Ötür! Aprodüsür! Tez, tez, gəzdir içində! Para partladı! Gəzdir içində! Aya, nə oldu? Gəzdirəm, baharıb... Aya, nə oldu? Aya, bu neyinir? Aya! Sən nə axtarırsan, saman içərisində iyinə axtara gəlir. Tez, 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 tez! Və DJ Amalo! Təşəkkürlər, Vicəyəm Ağa, təşəkkürlər. O dəqiqə hiss olunur ki, sən içində heç də sakit adam deyilsən. Beləliklə davam edir, elə biz də. Maşallah, nə olub bizə? Bə göstərin özünüzü görə. Hamı qaynayır. Beləliklə, 2-2 xal burada hər kəs öz hesabına yazıb. İndi isə yarışmada Nurana sən və kimi dəvət edirsən? Beləliklə, birinci... Hazırsınız mı?
Ya ya. Beləliklə. Başladı. Nəsə çəng gəlir. Nə gəlir? Çəkil. Nəsə çəng gəlir. Sayıram. Rəqəm. Universitet, universitet, mövzu universitet dedim axı, universitet, mövzu universitet. Ötür, mövzu universitet deyilmişdi axı. Tez. Mövzu universitet deyilmişdi. Ha, tez. Tez. Bu yana, hara bir. Nəyinə giririk instituta? Nə veririk? Açılata. Nə veririk instituta? Gedirik. İmtahan. Ötürdün, tez. Üstümüzə gəzdirdik. Bilet. Yox, bilet dedik, qaytarırlar, tezdən davam edirik. Davam edirik, demək olmaz, sözü demək olmaz. Üstümüzə gəzdirdik. Yox, bilet dedin. Nəyəsə, Yamalov, təşəkkürlərimizi bildiririk və sadəcə bu yarışmada Alov komandasında Alovu az görürəm. Ancaq spişk Alovu var, vəssalam. Kibrit Alovu var. Ocaq yoxdur, yanmır. Beləliklə, alovlanmaq lazımdır. Gəlin Alov komandasına bir benzin tökək. Bəsdir. Beləliklə, indi isə yarışmaya kim başlayacaq? Bizim yarışmada hal-hazırda Elnurdu. Elnur. Elnur obrazına gir. Elnur Məmmədov. Eşq olsun Azərbaycan xalqına. Elnur Məmmədov. Elnur çox... Elnur... Sel olub yağmur tək öydəm, yanam qaynayıb bulaq tək yerə çam. Elnur məhçəmin qapısında... Gördük. Bizim komandada bir nəfərdir. O həm də İzzət bağırır. Yox, İzzət yox. Bəs yaxşı, başqa kimdir? Elariz. Baxşamınız xeyir olsun. Əcər, nə var orada? Döstüm, bozbaş var burada. Kim başlayır? Eləyəsə, bu xal... Mövzu teatr. Bu xal sizə lazımdır. Bəli. Beləliklə, teatr başladı. Tez, gəl olmaq. Çox ləngsiz. Çox arxayın axı. Psixoloji tabi. Atma, yerə atma. Harada dayanırım. Hə, buyur, davam elə. Əlindəkini at, verə mənə. Səhnədə. Onlar nədir? Nə? Dənanlar kimdir? Aktyorlar. Aktris aktyorlar. Biz nə edirik? Tamaşa göstərdik. Tamaşa. Tamaşa ötür. Nə ki, çox düz, səhv bir yolla başa salırdın. Davam edin. Həyirmi, tez. Bum. Teatrda. Səhnə. Obraz. Rol. Qız olur, qız. Qız. Kim olur? Sözləndir. Aktrisa. Sözləndir. Başqa sözləndir. Aktyor. Aktrisa. Pantomim deyil. Kağız düşür, o nə kağızı? Salır nədir? Çox təhsil. Bu istini də, bilmədim. Komandasının üstünlüyü ilə bitdi. Nura xanım! 6-2 Təşəkkürlər. Necəyə malıq təşəkkürlər. Və dediniz ki, qirayətçilik qabiliyyətim var mənim. Biz onu görə bilərik mi kiçik bir şəkildə? Nümayiş edir. Təbii ki. Bura gəlin. Öz... Siz hazırlaşın. Belə öz yazdıqlarınızdandır mı? Yox, Mirzə Ələkbər Sabirdən deyəcəm. Mən əyləşim sizin yerinizdə. Buyurun. Mirzə Ələkbər Sabirdən Ölübə şeirini deyəcəm. Ölübə. Ölübə. Bəh.
ağır yatdı bu oğlan. Ölü bə, nə də tərpənmir üstündəki yorğan. Ölü bə, bu qədər qışqırığa durduq onun qonşu tamam. Dəbərişməz də, veribdir deyəsən can. Ölü bə, nə masaj ilə, nə məsvi onu tənəffüslə bunun, nə də qan ilə olur dərdinə dərman. Ölü bə, hansı bir doktora ərz etdim onun illətini? Dedi, çək bundan əli, boşda, bu çoxdan ölü bə. Teşekkürler. Teşekkürler. Ve indi yarışmamız belədir. Himcim. Nurhane gəl. Sen de dur geçek başa sağırsa. Ben. Çünkü. Beləliyle. Başa salanlar. Və başa düşmək istəyən. Nura, başa düşmədim pas, başqa söz. Bilmiyorum. Ya da özləri pas deyər, ya başqa söz. Üçümüz. Üçümüz. Üçümüz də. Təvəyindəki kimi danışın, başa salın. Bəli. Bir dənə kömək oldu ki, bütün sözlər sizdə z hərfi ilə başlayacaq. 90 saniyə vaxt getdi. Zindan. Zindan, tamamilə doğrudur. Tamamilə doğrudur. Zurnan. Tamamilə doğrudur. Zəmbil. Tamamilə doğrudur. Baxın, baxın bu sizdə. Aha. Zibil. Adı zibil. Zibil maşını. Zibil. Çəkin içindən çıxan zər, zər. Zər, tamamilə doğrudur. Zil, zil, zil. Zil, doğrudur. Zarafat. Aha. Dən, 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 aha. Zər, gəl, zər, gəl. Hindi, hindi, hindi. Baba, düzgün başa salın. Zibil. Aha, tamamilə doğrudur. Vaxt tamamdır, stop. Çökəm. Çökəm. Zalın. Stop. Super. Şansınız çok. Hal kazandınız. Ve indi ise Alov komandası. Almış ya. İndi ise yarışmada Alov komandasıdır. Alov komandasında bütün sözler F hərfiylədir. F. Aydındır mı? Sizin için ayrılan 90 saniyə vaxt getdi. Nə? Fincan. Düzdür. Nədir bu? Hə, qaçdım. Hə, finish. Final. Final. Futbolka. Futbolka, nədir? Başqa şey göstərin də. Forma. Forma, doğrudur. Nədir bu? Nə? Fakir. Nə, fanar. Fanar, doğrudur. Fayton. Fayton, tamamilə doğrudur. Nə, fulkanok. Nə, fervent. Nə, festival. Nə, başqa şey göstərin də, hamı eyni şey göstərin. Fantan. Fantan. Hə, fikir, fikir, fikir. Fikir, tamamilə doğrudur. Nədir o? Nədir o? Cib? Asiyevləri. Yox, yox. Astar. Göstər, rahat. Nədir? Firma. Firma, doğrudur. Nədir o? Nə? Nə, filosof. Fəlsəfə. Doğrudur. Nə? Nədir o? Nədir o? Fındır. Fındır, doğrudur. Bax, da baxdır. Nə, nə? Paldır, pal, pal. Pal.
Fil. Top. Stop. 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 Otuz altı xal. Bəli. Bu yarışmada tapılan sözlərin sayı çox oldu və Cavid alqışlanmalıdır, super. Və nəhayət. Əgər Cavid əvvəldən belə oynasaydı. Cavid oynandı. Ən maraqlısı odur ki, Cavid burada özünü öldürüb göstərir, qardaşım belə pas. Cavid göstərir, ağacı soyunur, firmanı, yazı göstərir. Bəbə, pas demiyorlar, pas. Deyəm, Cavid göstərir, ağa, hə? Əyalaydı. Ya, bu oyun bitəndən sonra qaqaş başla oynamağa hələ. Hələ oynamır. Hələ ancaq nəzarət edir. Kapitandır. Beləliklə, indi isə ifa olacaq. Bəli, Nura. Nuranın ifasından sonra biləcəyik ki, finala kim çıxır. Əllərimdən. Niyə də yox? Niyə də yox? Bərk tut əllərimdən. Niyə də yox? Yaxşı. Kim yazdı? Mən. Musiqisi tut... Naşa, sözlər Zülfü, aranjman Fərid ağam. Əla, süper. Nuran ifasından sonra demişdim ki, finalda hansı komanda oynayacaq, söyləyəcəyəm. Beləliklə, həmin o məqam yetişdi. Nura manısını oxudu. Mən artıq söyləyə bilərik. Beləliklə, Nur komandası. Nur üzlü komandası. Ümumi topladığı xal 43-dür. Və
indi isə Alov komandasının son oyunu böyük bir dəyişiklik gətirdi oyunumuza həqiqətən də. Alov komandasının bütün turlarda topladığı xal 47 xal. Alkışlar Alov komandasını. Gəl. Beləliklə süper oyunda Alov komandasıdır və tapacaq insan kapitandır. Amma Bahəddinə tapmaqda kim kömək eləyəcək? Bahəddin, sən oyunçunu bu komandadan da seçə bilərsən. Burdan bu seç, Bahəddin. Seçə bilərsən. Yəni sənə kömək eləmək üçün öz komandanda olmaya bilər, başqa komanda ola bilər. Burdan seç, şurdasan. Kim? Bax, bu oyun ərzində fikirləş. Kim kömək eləyə bilər? Cavid. Seçdin. Beləliklə, hal-hazırda bu oyunu biz axırıncı aşırım adlanırıq. Axırıncı aşırımdayıq. Orada məşhur ad və soyadlar yazılacaq. Cavid o insanları Vahəddinə tapmaq üçün adlarını çəkmədən, onların peşəsindən istifadə edəcək, müğənnid isə hansısa bir mahnısını mı oxuyacaq, yazıcı da hansısa bir yazdığını, şair isə şeirini mi söyləyərək adı tapmağa kömək edirik. Cümlə ilə yoxsa sözlərlə? Sözlərlə, cümlə ilə, onun bir əsərindən misal da çəkə bilərsən. Tam, yalnız adını çəkmə. Bildim. Oxu, adı oxu. Bu filmin baş qəhrəmanıdır. Baş qəhrəman filan obrazı oynayır, filan filmdə də oynayır. Bahəddin nə eləməlidir? O adı və soyadı tam düzgün deməlidir. Okay. Yəni, adı dedi, soyadı demədisə, sayılmır. Okay. Hər doğru cavab 50 manatdır. Aha. Yəni, 50 xal, 50 manat. Pas var. Pas var. Cavid, gördün ki, başa sala bilmirik. Sən deyirsən pas, Cavid, artıq o bir saat dəyişilir, başqa da başa salır. Tamam? Tamam. 90 saniyə vaxt. Və bura qədər 500 manatımız var, dəyərli dostlar. İndi isə diqqətli olun, sizə ayrılan 90 saniyə vaxt getdi. Deməli, vaxtı ikən futbolçudur, indi Real Madridin baş məşqçisi. Zinətinizdən? Bəli. Doğrudur. Vaxtı ikən oxuyan olub, indi də oxuyur və 1 milyona toya gedir Azərbaycanlı müğənnidir. KB-ində 99-2000-ci ildə KB-ində də çıxıb oxumuşdu Parniz Baku ilə bərabər. Pas, bilmirəm. Pas! Xaricə olsun. Vaxtı ikə müxbir olub, indi deputatdır, tovuzlandı. Pas. Həm də ya... Pas? Pas. Pas. Türk müğənnisidir, sana kırmızı çox yaxşıyor. Maksum kırmızı çox. Pas. Pas! Sana kırmızı çox. Pas. Bığlı türk aktorudur, qızlar ölür onun üçün. Saçları arxaya. Burak. Burak kim? Öztürk. Doğru. Amerikanın, deməli, üç prezident qabaq saksafon ifaçısı. Yoldaşı da bu yaxınlarda prezidentliyə namizət verir. Donald Trump. Nəsə, tapmıyordur. Pas. Pas. Vaxtamandır, stop. Çox təəssüf. Mənsum İbrahimov. Çox təəssüf. Beləliklə, iki doğru cavab. Gəlirə Paşayev eşitməm, sən eşit. Eşitmişəm, yəni, amma belə... Yox, biz də belə yaxından tanımırıq, amma belə eşitmişik. Beləliklə, iki doğru cavab, 100 xal ümumi hesaba yazıldı. Artıq ümumi hesabda 500 manatdan artıq 600-ə gəlib çatdıq. 600 manat pulumuz var. Təşəkkürlərimizi bildiririk, minnətdarıq və komandalar. Gəlin, əyləşək yerimizə. Mən bura gəlir hər bir iştirakçıya, hər bir tanınmışa və adi oyunculara da dərin təşəkkürü bildirirəm ki, bu aksiyaya qoşuldunuz.
Əsas məqsədimiz bu aksiyada pul toplamaqdır və dekabr ayının 31-nə qədər bu yarışma nə qədər olacaqsa, nə qədər pul yığılacaqsa o bəli, bu il ərzində üst-üstə toplanacaq və dekabrın 31-də əlimizdə nə qədər məbləğ yığılıbsa, o məbləğlə biz uşaq evinə yeni şənliyi təşkil edəcəyik. Bəli. Və siz də dəvətlisiniz, siz məlumatlandırılacaqsınız. Həmin vaxt getdiyimiz zaman kimin əgər vacib bir işi olmasa gələ biləcəksə, buyurub gələ bilər. Kimə deyirəm ki, bu aksiyaya qoşulmağın özü böyük bir, məncə, şərəf olur hər birimiz üçün. Alqışlayırıq hər birimizi. DJ Amalova təşəkkürlərimizi bildiririk, çox sağ olsun. Auditoriyaya təşəkkürlər, iştirakçılara, rejissora, köməkçilərə, operatorlara, hər kəsə təşəkkürlər və sonda və istəyir bu verilişdən medallar təqdim edək. Qalib komanda siz olduğunuz üçün sizdən başlayaq və gəl Bahəddin, birinci sən gəlirsən. Təbrik edirəm, əyləş, çox sağ olun, iştirakınıza görə minnətdarım. Ülviyə gəl. Təşəkkürlər iştirakınıza görə. Minnətdarım, çox sağ olun, təşəkkürlər. Cavid Gül gəlsin, sonda oyunun taleyini dəyişən. Rabi qardaşım gəlsin, xayət edirik. Təşəkkürlər iştirak edirəm, minnətdarım, çox sağ olun, təşəkkürlər. Eybiyo, təsəlli də böyük bir şeydir. Əsas odur ki, sən məni güllələmə. Və indi isə, gəl görək. Təşəkkürlər, hər ənin öz medalı. Bəli, təşəkkürlər, özür dilərik. Bugünkü verilişimizdə beləcə sona çatdı. Şənbə günləri, şənbə günləri bizi izləməyə unutmayın. Şənbə günü saat 7-də, yəni 6-cı gün.